Aleyküm selam. Məni dəvət elədiyinizə görə belə məruzə üçün deyim, lesiya üçün deyim, təşəkkür edirəm. Sağ olun, mənim üçün belə danışmaq həmişə xoşdur, həmişə necə deyərlər. İstəyirəm, nə bilirəmsə, mən çox şey bilmirəm, amma nə bilirəmsə onu paylaşanlarla. Əslində mən deyə biləcəklərim haqqında yazmışam. No, bu hələ heç nə demək deyil də. O yazının özü də interpretasiya ola bilər. Məsələn, mətnşünaslar var, hermeneutikadan məşğul olanlar var ki, oxuduğu kitabın haqqında bir dənə təzə kitab yazır. Pois indi o mətnşünasların işidir. Mənim işim deyil, amma mən çalışıram ki, o şeylər ki var idi ki, bəzi şeylər ki mən yazmamışam. Yəni yazmamağı məsləhət deyildi. Onları məsələn əlavə edə bilərəm. Deyə bilərəm. Ha. Və ümumiyyətlə, hər hansı bir tarixi proses başlayanda, hər hansı bir cəryan baş verəndə, bu həmişə tarixin, müəyyən tarixi şəraitin şərtləri altında baş verirlər. Biz ümumiyyətlə, mən ona görə hesab edirəm ki, Şarayevin özü Azərbaycan üçün taleyin belə deyə, hədiyəsi idi, padarkası idi. Ki, o belə ümumiyyətlə, burada işləməyə, ömrünü burada yaşamağa ilə burada da dəfn olmağa icazə verir. Və mən hesab edirəm ki, hərdən bizə deyirlər ki, Şarayev Azərbaycan Fatihpəhlə Məktəbinin yaradıcılarından biridir. Bu, səhv söhbətdir. O, birincisidir. Ümumiyyətlə, bir mənalı şəkildə Azərbaycan Fatihpəhlə Məktəbinin əsasını Şarayev qoyur. Başqa heç kim. Heç, indi mən əsaslandıracağım, siz deyərsiniz. Əgər kontrargument qoymaq istəyən olsa, müzakirə edə bilərik. Demək istəmirəm, belə çox danışın, tokazın. Siz qulağa asasınız, ümumiyyətlə, mən əgər mərzu yox, diyaloq olsa daha yaxşı olar. Hansı ki, mən dinləyə bilərəm, diyaloq dinləmədən başlayır, danışıqdan yox. Və mən nəyə görə deyirəm tarixi şərait? Belə deyək də, biz ümumiyyətlə, bu biraz ağzı reallıq olsa da, qəbul eləməliyik ki, bizim 20-ci əsrin əvvəllərinə qədər Çar İmperiyasının tərkibində yaşayışımız ümumiyyətlə onun sosial, siyasi, iqtisadi həyatında, mədəni həyatında, sferasında heç bir təsirimiz yox idi. Sıfır səviyyəsində idi. Yəni, Rusların gözünü də, Ruslar 19-cu əsrdə onlarda belə deyək də, birdən belə, belə böyük partlayış oldu. O da əslində Piotr, birinci Piotr ki, Fransaya meyillənmişdi, Avropa mədəniyyətinə, qərb mədəniyyətinə, onun mətbəxindən tutmuş, geyimlərdən başlamış, məclislərin təşkilindən, ondan sonra nə bilim, siyasi protokolların hazırlanmasına, hər bir şeylə Rus imperiyası biraz qərbə istiqamət almışdı və bu da belə deyək. Ruslarda 19-cu əsrdə, bizdə 20-ci əsrdə belə bir terminləndim, mən izah edəyəm. Lev Gumilyovun belə termini var, passionarlıq, passionarnost, strast, kimudur, nəyəsə etiraz. Bu, Ruslarda 19-cu əsrdə baş verdi. Ruslar birdən-birə, heç nədən, biz niçin o, nə biləyim, Mendeleyev, Lermontov, Tolstoy, mən nəyəm, kimlər, Dostoyevski, Glinka, Dalınan olmaq üçün, Kuçka, belə, gəldilər. Bunlar hamısı heç nədən belə də birdən-birə baş verir. Və ümumiyyətlə, bu nə qədər ki burada mədəni hadisələr baş verir, onun 19-cu əsrdə bizə heç bir aidiyyəti yox idi. Azərbaycan elə-belə uzaq bir əyalət idi, Çar İmperiyasının tərkibində, hansı ki, ümumiyyətlə, Rusun o imperialist siyasətinin nəticəsidir. O istəmədik ki, babşi, müsəlmanlar biraz mədəniləşsinlər, mədəni həyat görsünlər. Nə məktəb var idi, nə bir şey var idi, heç absolutno yox idi. Mən bunu niyə deyirəm? Çünki, və bir dənə deyim, o Minirə Dilbazi səhv edəməmsə, familiyası yadından çıxır. Onun kitabı vardı, Bakının Musiqi Həyatı. Çox əla kitabdır. Mən özüm yazı yazıqda da oraya istinad eləmişəm, ən etibarlı mənbə kimi. Çünki o yazdığı kitabda hansı informasiyanı, hansı mənbələrdən götürür, hansını qəzet sayından, məqalə sayından, hansı arxivdə, harada yerləşdirilir. Oranın, yəni, dokumental, fundamental işdir.
oraya istinad edirdi. Orada məsələn qeyd edir ki, Bakıda ha hava orkestri var idi, filan ansambl var idi, filan şey var idi. Amma bunun yerli cəmiyyəti qəti maddiyyəti yox idi. Siz açıb baxa bilərsiniz. Hüseyin Ulu Sarapskinin bizim köhnə Bakı adında kitabı var. O yazır ki, orada deyil, biz həmişə Bakıya içəri şəhəri qala divarlarına, o hasarın başından çıxıb baxırdıq. Biz qala divarlarına bayra çıxa bilmirdik. Çünki bayırda ermənilər, palyaqlar, gürcülər, yahudilər, mədəni, daha mədəni görülsə də adamlar gəzirdi. Bizim üçün Bakı içəri şəhəri divarlarının içərisində. Hüseyin Ulu kim deyirdi? Sarapskinin bizim köhnə Bakı kitabına. Çünkü her hasardan Bakırların məişət həyatı, ne baş verdi, toyu, mən nə bilim, yası, her şey qala divarlarının arkasında olurdu. O bayra hiç kim çıxmırdı. Yani müsəlmanlara belə şey bağlıdır. Məsələn, biz Zeyr Hacı Bey'in filmində de görmüşük də, Şövkət Məmmədova oxumaq istəyirdi, oxuyanı onu güllənəmək istəyirdi, həqiqətən belə idi. Məsələ, Ərəblinskini vurub öldürmüşdür, ki sən çıxasın orada artistiyiniz. Söz, ha? Meditatif məsələsi olur. Ha, bu etmə psixologiyadır, etmə mental məsələlərdir. Hansı ki, bu gelir bir ucu İrana deyilir, o bir ucu Nəmhar. Yəni, bunu da deməyim bir məqsədim odur ki, məsələn, Tərman Seyyid Azərbaycan Fatihinin məktəbi, 20-ci əsr Azərbaycan Fatihinin mədəniyyəti adında kitabı var. Çox əvvəl işdir, böyük zəhmət tələb edir. Mənim ona da çox hörmətim var. O şey, mən həmişə azarkeş deyiləmişəm, xarizmətik adamım. O orada Azərbaycan Fortepiano məktəbinin başlanğıcını Antonina Yermolayevna'dan bağlayır. Ki Yermolayev açmışdı Azərbaycanın birinci məktəbi. Mən bayaq da dedim. Yəni ki bu dediklərini də əlavə edeyim. Bu demək deyil ki biz ümumiyyətlə hər şeydən təsirliyik. Məsələn hansı ki Zeyr Hacı Bəy yazırdı ki biz 100 ildir Çar İmperiyasının tərkibindəyik amma hələ 100 ildə bir dənə dumada Azərbaycanlıların marağını təmsil edən deputat olmuş. Çünki əlimiz qələm tutmurdu. Məsələn, var idi Müzəffər Təlaxundov, nəhəng adam idi. O da qaçıb gedib oturmuşdu Tiflisdə. Burada ona deyirlər ki, kafirsən, ateist. Çünki məsələn, mən baxıb oxudum bir dəfə Kəmal Ədəbiyyat məktublarını Müzəffər Təlaxundov. Sonra bir dəfə də Şarl Montesquieu'nun Fars məktubları əsərini oxudum. Gördüm ki, Axundovun Kəmal Ədəbiyyat məktubları Montesquieu'nun Fars məktubları təsiri altında yazılıb. Bütün əsərin forması, arxitektonika, oradakı belə deyək də, məzmunun süjet xətti, məktublaşma üzərində ssenariza. Hamısı, ya adam 19-cu əsrdə fransız dilində Jean-Jacques Rousseau'nu, mən nə bilim, Montesquieu'nu, Delage Foucault'nu, nə bilim, kimləri oxuyurdu, jüllerini oxuyurdu. Bu, bir Azərbaycan üçün bir çox böyük figur idi. Amma o burada deyildi. Başqa məsələn, deyək ki, Mirzə Qədim İrəvani vardı rəssam. O İrəvanda otururdu. Dağılıq belə də bilirsiniz. Bakının əhalisi 1897-ci ildə cəmi 110 min adam var idi. Nə var idi? 110 min. Bakının əhalisi. Və o 110 minin də yarısından çoxu xaricilərdir. Çünki burada neft kapitalı, Antinobel, Nəsrlər qarabasını gətirib dökməyəcək. Heç nə xəbərimiz yox idi. Və heç Azərbaycan Cumhuriyyəti qurulanda da biz heç bir orada iştirak eləməmişik. Çar hökuməti ona bağlıdır, hə, dağıldı. İndi nədir? İndi demokratlar gəldi, hə, xoş gəlirlər. Sonra demokratlar da getdi, biz müstəqiliyik, 2 il, hə, yaxşı. 2 ildən sonra dağıldı, istəri gəldi, yenə cəmaat öz işində, gücündə, yəni töz bizim başımızın üstündə 50 dənə proses baş verir. Və bu Yermolayeva da bitirmişdi, səhvələmiş, Peterburq konservatoriyasında Skriabinin bir kursda oxumuşdu özü də Skriabinin. Kursu başladı. Bu 1891 ya 93-cü ildə desək, 91-də ya 93-də var məsələn. 93-də hə, gəlib Bakıya, köçür gəlib Bakıya. Bilirdi ki, burada pul var. Bütün milyonerlər hamısı, çar imperiyası milyonerlərin hamısı Bakıdadır. O gəlmişdi buraya və burada bir məktəb açmışdı. Musiqi kursları, heç bir rəsmi statusu olmayan bir binanın bir neçə otağını belə deyək, kiriyə götürüb bir iki dənə alət qoymuşdu və elan vermişdi ki, burada musiqi məktəbi var. İlk dəfə olaraq bu? Bəli, hə, 1893-95-ci ildə deyəsən. 1896-cı ildə məktəbi açıb. İndi bunu biz Azərbaycan Fortepiano məktəbinin yaranması kimi qələmə verməyimiz bu düzgündür. Niyə? Çünki orada bir dənə Azərbaycanda oxumayıb. Hə,
Hamısı oradakılar, ermənilər, gürcülər, yahudilər, palyaqlar. Heç Azərbaycanlılar, mən dediyim kimi, divardan ki kənara çıxmırdı, onların xəbəri olmurdu. Bak, şimdi divarın tərəfində nə baş verir. Onları Bakının bayır həyatına bir 10 metrlik hündürlüyü olan qala divarları ayırır. Xəbəri yoxdur. Və o musiqi təhsili haqqında məqaləsində də Üzeyir Hacıbəyov yazırdı ki, bir dənə Azərbaycanlının heç vaxt xəbəri olmuyor ki, Bakı, Bakıda belə bir şey var. Musiqi məktəbi var. Musiqi məktəbi nə yanlış edir, bilmirdik. Dolayısıyla, deyək ki, bizim milli musiqimiz var idi. Məsələn, Minira xanım yazır orada. Bizim milli musiqidə o muğam özü, o saray musiqisidir, o haq musiqisi deyildi. Sonra ki, Çar İmperiyası gəldi, saray dağıldı, o musiqiçilər səpələndilər küçələrə, başladılar Qarabağlı meşəlikdə bunlar, əmlən məclislərdə. Amma onlar əvvəl saraydaydılar. Haq musiqisi aşıq sənətidir. Aşıq sənətidir, əsr haq musiqisi. Aşıqlar da dağda, dərədə, təpədə, toylarda, yəni belə məclislərdə. Dolayısıyla, kompakt bir, heç nə yox idi də. Və bu Yermalayev də burada göy məktəb açmışdı. Oradan çox qeyri başqa millətlər oxudu. Yerli cəmaatın heç xəbəri yox idi. Və 1896-cı ildə 1901-ci ildə Yermalayev Rus musiqi cəmiyyətinə Peterburqa məktub göndərir ki, mən burada neçə il belə bir məktəb açmışam. Bəs bunu xahiş edirəm ki, keçirəsiz Rus musiqi cəmiyyətinin nəzdinə bizə texniki, maddi imkanlar yaradılsın ki, bizə məlum başda məktəb edir. Və həqiqətən də Rus musiqi cəmiyyəti 1901-ci ildə ilk dəfə rəsmi olaraq Azərbaycanda musiqi məktəbinin yaranmağını, belə deyək də, bəyannamə verir, qəbul edir, imzalayır və Bakıda birinci 1901-ci ildə musiqi məktəbi açılır. Və həmin musiqi məktəbinə də Yermalayevin özündən deyilməkdir, getmək istəsən ilə. Bu yeganə bütün Çar İmperiyasında məktəb idi ki, onun başçısı qadın idi. Hansı ki, bu məktəbdə, bu yadında qalanın 1858-ci ildə Anton Rubinşteyn, dostu Rus musiqi cəmiyyətini yaratmışdı. Bu Çar İmperiyasının çox nüfuzlu adam idi. Rubinşteyn, Liszt-lə, nə bilim, kimlərlə, Klimentinlə, Beethovenlə müqayisə edirlər. Bu nəhəng bir şəxsiyyət idi. Rubinşteyn də mən elə belə Demirəm, Rubinşteyn də burada bir şey var. Və bu məktəbdə də 1916-cı ilə qədər yenə bir dənə Azərbaycanlı olmayıb, heç bir şey. Və 1916-cı ildə Çar İmperiyası, indiki Asif Zeynalı həmin məktəb. O Yermalayevin məktəbini, Yermalayev çıxır gedir buradan və görürdü ki, belə deyim, Yermalayevanı biz marifçi kimi təqdim edə bilmərik ki, hamı gəldi bizim xalqı marifləndirdi, müsbəri gedir. Ay, heç nə deyirəm, birincisi məktəb çox bahaydı. Bir gün pulunu gecikdirən səhər bir məktəbdən qovulurdu. Onun məqsədi pul qazanmaq idi. Burada bilirik ki, bütün gəndirlər var. Onun məqsədi bizim xalqın belə arasa, necə deyərlər, çıxarmaq deyil. O sonra çıxır gedir 16-cı ildə ki, məktəb ücretçilərin bilər musiqi texnikumuna. Adistadan onu təqnas edib yazıb, onunla ilə baxın, mən heç bir yerdə oxumamışam. Rejens qadını Adista texnikumunun rektorunə gətirirlər, qoyurlar bura. Onun da devrində hələ ki, hansı ki, müstəqillik devri deyildi, qeyri millətlərinin olanları oxudurlar və artıq 1919-cu ildə nə var ki, müstəqillik qazanılmışdı. Onda ücret dəyişmiş duran rektor olmuşdu, bizə belə deyək də, daha Qafqazlı xalqına neçə direktor edən Nikolay Nikolayev. İndi o bizim mentalitetimiz yaxındır da, haradasa Gürcünən, o bizim Qafqaz millətlərindən. Onu gətirirlər bura və Nikolayev də başlayır Üzeyir Hacıbəyovlə işləməyə. Üzeyir Hacıbəyovun özü başqa bir şey hədiyyədir. O indi biraz dərk eləmək çətindir. Bu adam dünyada yeganə bəstəkardır ki, yaradıcı operadan başlayır. Opera avic bu musiqi tarixçilər bildirdi. Bəstəkarın yaradıcılığında səhnəsən. Bu adam operadan başlayır. Belə şey yoxdur heç adam. Üzeyir Hacıbəyov ki, baxırdı ki, burada bir dənə Azərbaycanın yoxdur, bir şey yoxdur, bax ki, düzəməli müəllim yoxdur. Bu başları götürdü, Peterburqa məktub yazmağa. Peterburqa məktub yazmağa ki, bizim müəllimdir. İndi Tərman Seyidov yazır ki, onu Nikolay gətirmişdir Şarvayevə. Mən oğlumla söhbət edəndə Anton Şarvayevlə. O da səhv bir 3 ay bundan qalan rəhmətə getdi, 93 yaş var. Moskvada görüşmüşsün. Oğlu. Oğlu, Şarvayevin oğlu. 1920-ci ildə təvəllüd idi.
Çok yaxşı kişiydi belə, yani sen. Ben Moskva'dan görüştüm, onun da kitabı yürü geçtim. O da Rusya'nın əməkdə mücrisinin xadimiydi. Kimin Flaminyasının qarın bir zor idi, baş bir zor idi. Vaxtı ilə Kiev kamera orkestri, o Sinra kamera orkestri. İndiyə kimi 10 dənə orkestri təsis edir, 10 il dirijorluq edib verir güzel hökumətə. Gelib, neçinin orkestri o yadır. O dedi ki, yox, Nikolay Nikolayevin əlaqəsi yoxdur, əksinə Nikolay Nikolayev istəmirdi ki, Şarovev gəlsin. Niyə? Şarovev deyim, mən sizə deyim. Şarovev doğulub 1890-cı ildə Moskvada. Və bu adam, ona da gəlib çıxacaq, 1900-cü ildə 10 yaşında gəlsin, birinciyə gəlib. Fatma ilə məşğul olmağa başlayıb, Moskva konservatoriyasında, o vaxt Moskva konservatoriyası ümumiyyətlə bütün Rusiyada konservatoriyalar aşağı və yuxarı kurslardan ibarət idi. İndiki kimi deyil konservatoriyaların başı. Konservatoriyanın nəzərində aşağı kurslar vardı, hamısı ki orada başlayırdılar. Mən çox danışıramsa deyim. Aşağı kursda başlayırdılar fortepianın elementar nəzəriyyəni, fortepianın öyrənməyə, uşağın üzərində yaxşı nətər deyirlər. Nailiyyətləri olandan sonra buraxırlar bunu yuxarı kursa imtihanına. Amma ola bilər ki, sən 10 il aşağı kursa qalasın. 2 ildən sonra Şarov yuxarı kursa keçir. 2 ildən sonra. Deyirsə, adam 2 il fortepiano çalır, 2 ildən sonra bunu keçirlər yuxarı kursa. O 2 ildə də o vaxt bir şey vardı, Henrik Paplıski, ona deyirsən, Polyak əsrliydi, Çarkovski gətirmişdi Moskva konservatoriyasına dərsinə, onun sinifində başlayıb. Sonra bu 2 ildən sonra Vasili Safonov da, sevimli, izvesli, Rus pedagogu idi, hamısı ki, neçə illərdə New York konservatoriyasının rektoru olub, Safonovun sinifində oxuyub, 1905-ci ilə qədər. Safonov da sonra da Moskvanı qoyub çıxır gedir. Safonov, mən bura yazmışam, mən məsələn, Simon Barrett, çox məşhur Amerikalı piyanist idi, bu səhnədə konsert vaxtları əhmətə gedmişdi, ona infa keçirmişdi. Wikipediyada var Simon Barrett, Amerikada çox məşhur piyanist idi. Sonra Sergey Tarnovski, Ukrayna fortepiano məktəbinin banisidir. Ukrayna fortepiano məktəbinin banisi, analiz pavada oxuyub. Ondan sonra, bircə deyim sizə, Anastasiya Virsaladze. O da Gürcüstan fortepiano məktəbinin banisidir. Bizim indiki bildiyimiz Eliso Virsaladze'nin nənəsidir. Sonra Ariadna Birma, Bixter. Özbəkistan fortepiano məktəbinin banisidir. Bu toka şeylər, sinifindən çıxanlar, hamısı Aslana Paluzniklər idi. Yes, olan bu tarafa. Sonra burada Boris Zafarov, Çin fortepiano məktəbinin banisidir. Şarov da Azərbaycan fortepiano. Amma Yeskovun sinifində bir oxuyurdu. Bir də həmin vaxtda oxuyurdu, onunla bir yerdə Sergey Prokofiev. Amma Yeskovun sinifində. Hətta bir yerdə şəkilləri də var. Məndə olan orada Prokofiev də cavan oğlan şəkili var. Mən kitab yazan vaxtı Prokofiev'in bu qamıqda avtobiografiyası var. Mən deyəcəkdim ki, avtobiografiyada o şəkil var. Hə, orada mən oxudum, o Şarov haqqında yazdım ki, deyib, çox yaxşı oğlandır. Mən hələ bir dəfə deyib, dərsdən çıxmışdım, bu da dərsə gəldi, yolda rastlaşdı. Mən vağzala getməyə tək həyəcanım yox idi. Buna dedim ki, məni ötürdülər. Buna deyib, dərsdən avar elədim. O yazıq deyib, utandığım deyib, demədi ki, mən dərsim vardı, mən getməliyəm. Mən bir şey edəm, belə. Ötürü deyir, sonra o vaxt başqa uşağa kiməsə deyəcəyim, deyəcəyim, yox. Yəni, o deyir ki, çox üzü yola olan idi, yaxşı olan idi. Və şeyin özü, Prokofiev'in özü, ümumiyyətlə, Anna Yespova'nı heç vaxt sevmirdi. Onun haqqında yazıb orada Anna Yespova'nın ki, deyib, mən gəldim onun üçün çaldım, mən kəşfəyəm, belə əsərlər tezdir. Git, Şubert'in balaca piyesləri var, götür onlara Bakına. Deyir, mən de Şubert'in piyeslərini aldım, baxıram ki, nə əsər düzəməli. Bəstəkarlıq, həm də piyanoçuluq etibarilə yaxşı yazılmıyım da, belə texniki zəhər. Bir onlara ürgənmədim, gəldim, başladım mənə zəhərləməyə. Dərs, mənə deyib, gördü, ürgənməmişəm, onun qanı qaralı, dərsdən sonra da mənim qanı qaralı da, deyib, xoşlamadım. Çünki o Yeskova otururdu sinifdə, belə, o mütləq, dərsə başlayan kimi deyib, dalar, qanmalar, duvayını qanmalar, tersə, mənim desimal, hamısın, arpeccular, nəm, bir 40 dəqiqə adamdan şey soruşurdu. Sonra bir davay başlayı səhərlə uşaq. Oturdu, sinirə çəkir, bütün üstü duman. 40 nəfər yığılıb bir yerə.
Hər dəfə o dərsi konsert kimi olurdu da, təklif, individual keçmək. Hamını yığırdı bir yerə. Və o belə, o da biraz, Yesbov da belə fəxri professordur, böyle qanı qara oturdu, qışqırdı, bağırdı, öz üçün sigaret çəkilib, dərs keçirdi. Və indi, nəyə deyirəm, Şarayev, Şarayev bitirir məktəbi və bu birisi 17-ci ildə səfələməmsi bitirir konservatoriyanı. Və təzdən vakal sinifinə qəbul olur. İki ildə vakal Nikolay Kedrov'un sinifində, yox, çox məşgul edir. İki il vakal oxudu, sonra mən bilmirəm, o nə yansı səbəbdə vakala yarımçı qoyub, bak, yedir ki, Slavovski. Təmrə Seyidir yazır ki, onu Tiflis texnikumundan müəllim kimi gətirdilər. Yox, mən arxivi aldım. 3-4 ay tozun torpağının içində dövlət arxivlərində iş eləmişəm. Mən tapdım onun Turdalga Qınışqasını. Şurada Tiflisin adı yox. O işi buradan başladı. Ümumiyyətlə, Tiflisdən ona heç kim gətirmir. Və Üzeyir Azıqoya bu vaxt ki, yazıb, Məktub Peterburqa ki, bizə müəllim göndərin. Peterburqdan ona zaman gəlir ki, biz sizə heç bir müəllim zəlb verə bilmərik. Biz sizə öz məzunlarımızdan təklif edə bilərik. Bir yana bax, belə bir yaxşı oğlan var, yaxşı kəhinisi. İndi Slavovskidə yaxşı özür. Gedib tapınırlar. Hə, bunlar da o vaxt ora bura, Slavovskidə buna məktub tapırlar adresini. Məktub göndərirlər ki, biz Bakıda səni texnikum işi götürmək istəyirik. Ama bu da deyil, ona yaxşı. Tuz gəlir. Və Bakıya gəlir, çatan günlərdə onlarla sırazı dostlaşırlar Cennet, Üzeyir Azıqoyla. Üzeyir Azıqoyla səhəri kimi evdə oldu, yeri yedilər, çirilər, patron yedilər. Uzun eləm, hətta mən Elməni Akademiyasının arxivindən bir, belə bir şey tapdım, 37-ci illəri də o repressiyada bu vaxtda. Üzeyir Azıqoyla üstündə 5-6 ilə xarici müsuşmasına düşürlər, bunu tənqid edirlər. İstəyirlər nəsə iliştirələrdə. Orada onun yeganə müdafiəçisi Şarayev. O da heç nə demir. Bir icazə verin, xahiş edin, görək bəy nə deyir, də qulaq asalım. Və belə. Mən o stenogramına baxdım. Sonra onu təzdən oradan çıxarılmış mətnlə oxudum. 20 səhifə idi ki, orada ona imkan verilmədilər danışmaya. Və bunlar dostlaşırlar. Və gətirir Şarayevi sırazı şeyə. Asaf Ziyanalı məktəbinə ki, orada dərs deməyə başlayır Şarayev. Və Nikolay niyə istəmir? Dedi ki, yox, bu cavan oğlanda 20 yaşı var, 21 yaşı var. Bu müəllim, bundan müəllim çıxmaz. Bəs bizə normal, təcrübəli professor lazım. Üzeyir Azıqoy deyir ki, biz də cavanlıqdır, deyir. Elə bizə cavan adam lazımdır. Onun dostu ilə bilir, görək bakıb, nə bilir, nə şey bilir də. Pedagogu bitir. Bunu götürürlər, gətirirlər bura. Bu başlayıb dərs deməyə. Və 20-ci ildə Üzeyir Azıqoy Xalq Maarif Komissarına da o vaxtın belə deyək, təhsil naziri idi. Təhsil nazirində məsələn hansı iclasda çıxış eləyəndə deyir ki, bizdə konservatoriya yaradılmalı və onun ümumiyyətlə çıxışı konservatoriyanın yaradılması bəyanlanması kimi qəbul edir. Yəni elə çıxış edir ki, oturma hansı müddialarla təzdən sənəd təhsil eləmək lazım gəlmirdi. Təhsil eləmək lazım. Elə deyirlər ki, üçün olsun. 20-ci ildə konservatoriya açılan kimi Şarayevi gətirirlər ora. Müəllim kimi, baş müəllim kimi 1920-ci ildə. Və Üzeyir Azıqoyev özü də orada dərs deyirdi. Onun ali savadı olmadığına görə rektor deyildi Üzeyir Azıqoyev. SSR xalq artisti alandan sonra rektor oldu. Və 20-ci illərdə də indi mən sizə deyim. Şarayevdən başqa İlya Aysberg var idi, dəvət eləmişdilər, professor. Və birinci rektor konservatoriyanın olub Matvey Pressman. Bu da məşhur Rus piyanistin, skandalistin biridir. Heç kim onu oxuyur. Prismana rektor qoyurlar, özü də orada praktikana dərslər edirdi. Sonra Anna Dabrakhotova var idi, nə biləyəm, İlya Aysberg idi, Şarayev idi, ondan sonra Prismana özü də 5-6 belə professor gətirmişlər ki, konservatoriyada dərs desinlər. Və o konservatoriyada da ilk illər hansı ki, bir-birlərini qırırdılar. Çünki Prismana harada olurdu, o dağa düşür. Belə skandal anamdır. O müəllimlərin çoxu sonra dağılışıb gedir, heç kim qalmır. Bir dənə Şarayev qalır, 22-ci ildə desəm, baş müəllim, 25-ci ildə dosent, 30-cu ildə professor, 10-cu ildə. Və 20-ci ildə hələ də bir dənə Azərbaycanlı soyadı, konservatoriyanı bitirməmişdir. Və birinci Azərbaycanlı olur ki, həqiqi Azərbaycanlı, belə dədələnmalı. O olur Kövkev Səfərəliyev, 1932-ci ildə konservatoriyanı bitirir Şarayev sinifinə. İlk Azərbaycan profesional pianosu. Kövkev Səfərəliyeva. Səfərəliyeva da öz xatirələrində
yazıb şarab haqqında ki, deyim, mən eşidəndə ki, dedilər, belə müəllim var, dedim, mən pianist olmaq istəyirəm. Biz nə tərəfdən şarab? Şarab belə adam idi. O, mən indi tanışlar var ki, məsələn, onunla görürlər. Deyirlər ki, onu bir dəfə baxırdı, bir dəfə. Bir dəfə də sonra düşürdün onun təsirini, yatanda da onu fikirləşirdim. Yəni, bu təsadüfü dedi, bu adam 4 dəfə evli olub rəsmin, mən qeyd rəsmlərindən, rəsmin 4 dəfə evli olub, 4-də də öz tələblərindən evli. Baxırıq, mən afişa tapdım, onun sinfində öpən uşaqlar var idi, tamam. Vladimir Apresov var idi, Rusiyanın əməkdə necə sənət xadimi idi, Qara-Qarayev orada oxuyurdu, bir kursda oxuyurdu, Plyam idi, Perimental, bunlar məşhur adamlardılar. Və bu adam tokar, fortepiano pedagogikası kimi yox, ümumiyyətlə özü, belə deyək, dərə yeni bilirəm, şəxsiyyət kimi böyük adamdır. Və o, Azərbaycanın ümumiyyətlə ilk müslim məktəblərindən biri, indi onun adını daşıyır ki, Şaroyev məktəbidir. Oranı Şaroyev açıb. O məktəbi, bilmirəm, 2015-ci ildə əzləyir, neçə ilini zəkət etdilər, onlar səhv bilirlər. O məktəb 33-cü ildə açıb. Söz, onu 35-də yazırlar, amma 33-də açılır, mən onu Bəsəkələr Tifar Mahkəmindən ora üzvülüyə qəbul olanda şarıyor. Özünün xəttinə yazdığı tərcüməyə halı tapdım ki, orada yazdı ki, mən 33-cü ildə Bakı Zabitlər evində məktəb açmışam, bu belə, özü yazır orada. Və bu adam məktəb açıb, təsəvvür eləyir, bu nəcəl adamıydı? 1933-cü ildən 45-ci ilə qədər orada heç bir müəllim bir manat maaş almadan işləyirlər. Bunun görür necə hörməti var idi, necə münasibət göstərilir. 15 ilə yaxın orada bir dənə müəllim bir manat almadan işə gedib gəlib. Dedik, pulsuz iş yerindən tərpətməlidir. Gəlir ki, və ondan da əlavə, həm Bəstəkarlar İttifaqının üzvü, bütün fortepiano üçün yazılan əsərlərə, Azərbaycanın cavan bəstəkarları, Şarayev mütləq baxırdı, tövsiyəsini verirdi. Bütün Azərbaycanda çıxana vaxt, məsələn, onun təklifindəndir, biz görüşmüşdə Burşteynin, tamam, Köbabı fantaziyası, fortepiano üçün, sonra mən nə bilim, sənsiz Burşteynin, o, bunların hamısının təşəkkürkarı elə özüydü. O kitabların da orijinalda hamısının əvvəldə Şarayevin özünün ön sözü var. Çünki bəstəkar yox idi. Azərbaycan fortepiano nətər deyirlər. Musiqisi də o səviyyədə deyildi. Hələ onda Fikrət Təmirov, Qarqarayev uşaqlar idilər da belə canım. Yazma. Bu deyib ki, yazılan əlimizdə nə vaxt qalmaqlar, nə. Bunu işləyin, bu Azərbaycan, belə deyək, fortepiano musiqisi kimi təqdim edək də. Məsələn, və bir dənə də sizə deyim, o təmiz dərsdən başqa, o burada mən dağını yenilənmişəm, hey, mən onları tapa bilmədim, mən onlara 3-4 ay dağına düşmüşəm, hər ilə getdim, bizə heç nəyə qiymətini bilmirik. Qalma onun el məsələrdir, Azərbaycan bəstəkarlarının falan, fortepiano yarazılır, bu ayrı. Rus piyanizminin yaranmasında Rubinşteynin rolu, bunlar kitablardır, itiribdir. Şaroyev. Şaroyev, yoxdur. Pianoçularda musiqi yaddaşının formalaşması. Bunun haqqında o 100% mənə elə gəlir, Tərman Seyidovdur var kitab, o mənə verməyəm. Dedik, yoxdur, mən eşitmişəm. Eşitməklə elə yazmaq olmur, o kitabı oxuyub yazıb. Töz əl yazmadır. Mən bir dənə arxivdən oxudum ki, belə bir metodiki tövsiyədir ki, Şarayevin elmə sərəri əl yazma şəkilində onun şəxsi arxivində saxlanır. Onun şəxsi arxivində mənim qabama töhdülər qoydular, orada işini yoxudur. Şəkillər, mən nə bilim, ailə albomuza, belə-belə şeylər. Çünki mən o Tərman Seyidovdur ki, yazdım, mən orada oxumuşam. Daha orada Şarayev bu musiqi yaddaşının ki, formalaşması, orada neurofiziyologiyanla, neuropsixologiyanla, bunlar əslində müasir edirlər bu dəvə. 21-ci əsrdə mi olan idi? Neurofiziyologiya, neurobiyologiya, neuropsixologiya. O vaxtlar təzə-təzə başlayır. Bu adam üçün onlarla maraqlanırdı ki, bax, burada nə baş verir? Yəni, təzə tendensiyalar ölkəlidir. Bu, onun özü üçün təqdim eləmişdi. Musiqi yaddaşının formalaşması haqqında kitab yazmışdı. Yəni ki, beyində göz eşitmə, beyin motorikası nətər işləyir, görmə fazası nətər işləyir. Adam əməli başlı ciddi, necə bir fizioloji, elə deyək. Elm əsər yazıb, yoxdur. Sonra pedagogika problemləri və tələbələrlə müstəqil təfəkkür üzərində iş.
Bu da yox dindir. Müstəqil təfəkkür üzərində iş. Yəni, nə deməkdir? İndi belə işləri yazanlar var. Yoxdur, kim yazdı? Heç kim yazdı. Heç kim yazdı, lazımdır. Düz, bu adam həm elmi yarazılığını məşğul, həm də. Bir də mən sizə deyim, məsələn, o Rubinstein məsələsində bir gəlir, mən sizə deyim. Rubinstein, ümumiyyətlə, onun təlman seyir yazır ki, cavan vaxtından uşaqların Rubinstein'in məhəbbəti vardı, onun piyanizmi, fantasmikan və onun haqqında belə işlemişdir. Demo operasına Tartakov'un ifasını bulasın. Ondan sonra Rubinstein'in Tartakov təhsilinə düşür. Şarovun diplomundan çıxarış var, mən deyim de kopyası. Diplomda yazılır ki, Mişaroyev, Yurgi Yegorov. Şaroyev yok. Şaroyev onun anasının familiyasıydı. Yurgi Şaroyev'in anası ermeniydi, Tiflis ermenisi. Onun da Şaroyevler, Dvaryanlar var idi, Gürcü Dvaryanları. Ha, orada bir patrusik vardı, onun da belə, indi opera teatrı var, Tiflis opera teatrından üzbəyüz 7 mərtəbəli, 6 mərtəbəli bir mülk var. Akısı Şaroyevler mi oldu? Ben onun davamını hələ dəfə kesmişim, bilmiyorum. Oğlu dedim ben. Tartakov, bu bayaq dedim vokalist, Tartakov əslində Şaroyevin atasıydı. Geri qanlıydı. Atası idi. Təmin söyledim, o işarət bir axtarmıyordum. Mən onu axtarmıyordum. Şey, o prosto yazdı. Onun atası idi. Tartakov. Tartakov da Rubinstein'in geri qanlı oğluydu. Bu bəli. Rubinstein'in ələsidir, hə? Bu ələsidir. Bir dəqiqə, Rubinstein'in ələsidir. Tartakov'un oğlu. Tartakov'un oğlu. O da onun familiyasını götürmüştü. Tartakov'un da oğlu Şoroy'un. O da onun familiyasını götürmüştü. Hatta Tartakov'un akompanimentiydi bu zaman vaxtı orada. Oğlu dedi ki, evde dedi bizden ben dedi Moskva'da tapamadı. Getdi, zəng elədi ve evden dediler yok getirmişsin. Dedi ki evde afişalar var. Orada mənim atanın adı Yurgi Tartakov kimi yazmış. Şaroyev kimi yok. İndi bir dənə şey deyim. Tartakov'un da adı şeydir, Yerkim Tartakov və Anton Rubinstein. Şaroyevin oğlanlarının böyüğünün adı Anton'dur, balacağın adı Yerkim'dir. Dədəsinin, babasının adını oğlanlarından qoyur. Belə, Yerkim Şaroyev de ki, məşhur rejissördür, opera rejissördür. Moskva Olimpiadasının yayıncıları da görmüşsünüz orada. Onun rejissörü Yerkim Şaroyev idi. Bütün bağlanış, açılış, akademik idi. Anton Şaroyev de ki, bu böyük oğlu, hansı ki mənim dostum. Gece saat 3'de zəng edir ki, sənə sağlığını çıxar. Ben böyle dostlaşmıştım. Hakikaten. Burada Bakıya da geldi görüşdüm. Burada Bakıya da. Şeyden, bu yaxına da rəhmet edir. Yaxşı şeydi. Ama biraz əsəmi. Ha. Töz o, atasının ve babasının adını. Faktiki bir tane şey deyim. Şaroyev oğlu dedi, mən onunla dokumentları tapmışdım. 37-ci ildə Peterburq konservatoriyasının açılışının 70 illiyinə Şaroyevi fəxri qonaq kimi dəvət edirlər. Rubinstein'in nəvəsi kimi. Təsə o vaxt bilirdilər ki, bu kimin nəvəsidir. Deyir, 165 illiyinə də Şaroyev deyil, Anton. Mənə dəvət elədilər. Nəticəsi şimdə. Təsə, ama burada Azərbaycanda heç kim bunu bilmirdi. Həmişə o gizlədirmiş. Deyir, hiç kimə demirdi, oğlu deyir ki, mənim atam, bəs atam Tartakov. Həm ya, gizlədir. Və o niyə anasını, familiyasını götürüb, anasından bu babası, ana babası imtina eləmişdi. Öz başına ərib getdiyinə görə, öz deyibsən, o xirmələrə getmişsən, adam tapmırdı, onu zaman belə. İmtina eləmişdi, sonradan yazını gəlib, çağırıb və o nəvəsinə, Nizakonun nəvəsinə öz familiyasını verib, Şaroyev. O əsli familiyasını Tartakov. Şaroyev familiyasını verirlər, anası da Darya Şaroyeva. Piyanosunu xəttindən özümü onun nəvəsi sayıram. Niyə? Çünki mənim müəllimlərimin hər ikisi bir-birdəki də Səhidin Behbirovada konsertləri. İkisi də Elmira Nəzərovda oxuyurlar. Eyni kursda, eyni vaxt. Elmira Nəzərovda Şaroyev isimini. Fatih Bönü isimini. Bildirə bilmə onları. Beva Karayev'le var dedi, Hüseyin'le var, Hüseyin'le var. Beva Karayev'le. Beva, dediler, Beva Karayev'le dediler, Hüseyin'le var.
Bilmiyorum da dersleri çok. O yüzden kısa toplu mektebi bitirdim ben. O mühendim ki ben oranı bitirmişim. Burada kim işte. Oluyor? Bilmiyorum, o 50. yılda burada oluyor. Dedi ki ben orada okumuşum, gel orada işte. Ona göre gel. Ve şimdi, bir deneyim. Ve bu yani çok şakeli ki işle meşguldür. Ve 35. yılda deyirler ki bizden Brenner ve Şarayev Azerbaycan Fatihmeni Mektedinin bayanları. Brenner Azerbaycan'a gelenden Şarayev Azerbaycan Emektedinin tizinin xadimiydi. 35. yılda. Onun sınıfında kimler okudu? Bunu akılda sadalayacağım hatta. Onun sınıfında kimler okudu? Belə deyim. Esas mesele onun pedagogikasının üstünde mən belə deyim. Məsələn, o deyək ki, Brenner'dan tamamilə fərqli pedagoji metodika malik idi. Şarayev, məsələn, Brenner belə də pedant, o bu hissəni ayıraq, buranı işləyəcək, o belə şeyləri qətiyyət xoşlanır. Məsələn, deyirdi ki, pianist üçün günlük 3-4 saat ama regulyar məşğul olmaq istəyirdi, bəsdir. Məsələn, heç vaxt deyirdi ki, asta tempdir, çox asta tempdə çalmaq düzgündür. Çünki musiqi nəfəsi kəsilir. Sən elə tep seçməlisən ki, sənin qurduğun fraza, çaldığın nəfəsi kəsilməz. Və yaxud deyək ki, bir hansısa pasajı və yaxud texniki elementör yenə də olan biz ayrıcaqdan məlumlər hansısa aksentlər eləyək, qoymur buna. Bilirsən, bu sənin üzü beynində belə qalacaq. Sən sonra çalanda musiqinin pulsasiyası sərf edəcək. Hə, qoymur. Məsələn, və mütləq deyildi ki, piyano səsindən, piyano səsindən çalığın əsərləri hər gün 3-4 dəfə asılı səsindən qulağından keçir. Diqqətlə qulaq asır. O bir sünət aralarındadır. Məsələn, biz harmonik məsələ edirik. 7-ci pillə filan yerə yüksəldi, 6-cı pillə yəni, divarına damlandı. O dedi ki, lazımdır bunda. Bunu qulaq mənələmək lazımdır. Ha, o dedi ki, musiqiçi ki, kağızda baxıb barmağını qoyur sağa. Bu musiqiçi ki. Pus ancaq eşitmə çəkin üstündə. Bir də o məsələ, onun belə xəsiyyəti vardı. Belə deyim də. Harada olmur. Hər 100 min adamdan biri absolut musiqidir. Pus onlar da bu tələbələri məsələn çox sərbəst buraxırdı. Demir bu belə olmalı mütləq. Belə şey yoxdur çağda. Məsələn mən Elmira Nəzirovla o vaxt bizi görüşdürəndə o mən onun üçün şübhə ikinci sesiyon çağırdı. O dükanın bunu şarab doxuyanda çağırdı. Bu buna şarab dedi ki farşlaqla götür. Nota düşmək olmadı. 5-ci barmağına. Dedik mən burada yoxdur. Yox, yoxdur sən elə. Gəl Halil bir yəni ki, məsələn, aplikatura şey var da, sağ əli, sol əlinin arasında görürük. İndi bəs ki, götürüb onu yuxarıda yazıb, onu sən məcbur desək ki, onu sağ əlinin çalasın. Bölüşdür şey, tam pasajı bir əlinlə alınmırsa, bölüşdür. Bizə nə lazımdır? Nəticə lazımdır. Biz necə işləyirik? Məsələn, Brenner məktəbindəkilər elə deyirdir. Yüz yoxdur, olsun. Necə yazılır? Bu, məsələn, sərbəstliyi verirdi. Ondan əlavə, məsələn, dərs keçəndə top oturun fortepiano damında gəlin yox. Ümumiyyətlə, paralellər gətirir. Sonra Beethoven əsərin əsərin çalırdı. Bu başlıq orada dramaturji sujet xətti qururdu. Deyirdi ki, bax, falan tamaşada bu hadisələr buradakı kimi cərəyən edir. O bütün, necə deyərlər, qurduğu şeylərin hansısa paralellər, başqa sənət nümunələrindən, paralellər xətindən edir. Ki, sənət ki, çaldığın haqqında hədə bir təsəvvürün oyansın. Yəni ki, o Şarayevin sinifində bu belə olmalıdır, mən nə deyirəm olmalıdır, belə şeylər yoxdur. O sənə azadlıq verirdi, deyil, bunu belə elə, bunu elə, müstəqil sən özün formalaşırsan. İndi mən məsələn, onu da qeyd eləmişəm, mən o kitabda da yazmışam ki, Şarayevin sinifində oxuyanlar bir-birinlə savad və biliyinlə, yox, istedadınla fərqlənə bilərdi. İstedad fərqli olabilir, amma bilik hamıya eyni şeyə bu verilir. Məsələn, Şarayevin, baxan, məsələn, sinifinin kimlərdir? Xalq artisti Profesör Kökəb Səfərəliyev var.
Qaraqarayev fortepiyonu bitirib. Sonra Rusiyanın əməkdən cəsəd xadimi Vladimir Apresov. Kıstati, Richter birinci yer tutanda Perifisi Sağızın konkursu. O orada nəsəl bu da layihət olmuşdur Vladimir Apresov Bakıda. Şaray oldu, jüri oturur bu anda. Vladimir Apresov. Sonra Elmira Nəzirova. Bunun sinifini bitirib. Sonra Roza Şifrin, Azərbaycan əməkdən cəsəd xadimi konstitusiyası. Çingiz Sadıqov, pianist. Hə, Çingiz Sadıqov. Ondan sonra Nikita Yujanin. Yujanin, to есть İngiltə sağdır Yujanin, Nikita Yujanin. Tokyo Konservatoriyasının professoru. Onunla da Bakıda mən bir dəfə görüşmüşəm. Ondan sonra Rafiq Quliyev tanıdıqdan birinci fisesajla, to есть Zaqafqaz konkursunun birinci evi, Rafiq Quliyev onu da bitirib. Yegorova, Lidiya Yegorova, Yegorova Siroş, Yegorova onu da bitirib. Vaqif Mustafa Zaydın sinifini bitirib, konservatoriyanın Şarlıq sinifini bitirib. Yəni ki, baxırsınız burada elə belə adam yoxdur. Baxın, məsələn bu vaxt ki, bizim konservatoriyanın bitirən musiqişünaslar var idi, tutaq musiqişünaslar, bizim özümüzün istehsal edəyimiz, bizim Damin Danilov idi, Isabella Bezgauzo idi, onlar fortepianonu bitirib, sonradan musiqişünas olurlar. Yəni bu adamın dərsi təsiri o qədər idi belə, həm də nəzəriyyəçi kimi. Fortepianonu bitirib, onun sinifini deyib, sonra musiqişünas kimi fəaliyyətini davam elətdirildi də. Səfər Əliyev yazırdı, məsələn, Beethoven'dan bir ilə sanata çağırdı. O sanatla mən ölgən qutarana kimi, bütün Beethoven'ı əzbər bilirdim, deyim ki. Bakı, Beethoven kim idi? Məşəksiniz, belə. Nə bilim, bir dənə Mendelssohn çağırdı, bir mövcud əsəri ölgən qutarana kimi bir neçə yaşında bütün Mendelssohn yaradılığına xəbərim olur. Bütün belə dərs keçir. Özlər, məsələn, onun proqramı var idi. O, qısaca düzgün yanaşıdır. Bilir ki, romantizmə yox, Mendelssohn'dan başlayır. Romantizm əsgərlərin içində ən sadədir Mendelssohn'dardır. Pesin bir slovu da var, mahlar, cinsiz. Və yaxud Beethoven yaradılığına başlamaq istəyirsən, Beethoven 32 variyasiya. Hər əsli 3 sətirdən ibarət variyasiyalardır. Onu bütün Beethoven'in, belə deyək də, piyanizmi var. Yavaş-yavaş hamısından xəbərdir. Bir ağlı pedagogundur. Və məsələn, onun aləmində o texniki məşqələr var, qəşin olur. Deyir sən əsərin daxili məziyyətlərini, onun ideyasını başa düş, o texniki şeylər özə alır, həqiqətən dələdir. Töz, oturub nəyəsə 5 saat, bir dənə pasajı uzun bir denilmək lazımdır. Onu prosto düzgün eşitmək lazımdır. İnsan necə eşitir, o cür də ifa edir. Ola bilməz ki, sən düz eşitmək istəyir. Səhv otursun, deməli səhv eşidir. Ya, Rakim burada maturikada problem var. Əlbəttə, bu adam belə bir böyük, bizim piyanoya çox məktəb üçün böyük belə deyək, briqada hazırlayır, neçə illər ərzində. Bunun indi dəyəri, qiyməti nə qədərdir? Mən onu dərk edirəm və buna qiymət edirəm. Hansı ki, 100 ildə birinci kitabı mən yazdım onun haqqında. İki dənə balaca məqalə vardı, ikisi də bir-birindən köçürürlər. Töz... Bu bir hamısı da deyə, bu adam aldı bizə Fatih Bey məktəbinin bu hamısı deyə, aldı heç ərbə yoxdur. Töz, birisiniz, məsələn, bir də deyim, o bir də 23-24-cü, 33-cü illər ərzində musiqişünas kimi, tənqidçi kimi Bakı Skrabocu qəzetində məqalələr yazırdı. Opera teatrının, nə bilim, hansı simfoni konsertlərinin haqqında olurdu ki, o konserti deyərdə tutulması, sonra onun haqqında tənqidi məqalələr yazırdı. Töz, mən kitabı yazandan getdim, o məqalələrdən də ikisini artmışam kitaba ki, ona belə təzə həyat verək də. Baxıram, məsələn, görürəm ki, Delvin Lakin operası haqqında məqalə çıxır, filan kəs oxudur, bu kəs oxudur, ona belə idi, filan yerdə filan kəsin səsi çatmıdır, yəni yarım tüm aşağı transpozisiya eləmişdim, onlara bir şey edirdim. Mən o qəzətdə birinci məqaləni tapdım ki, axtarırdım, tapamadım. Bakın sıralarında, Rabiç qəzətə həftəli çıxıb, 1000 dənə qəzət dökmüşdür, qalın axındadır. Birinci həftə onun adını tapanım, mən nəfəri sevədim, elə dədəmin adını görmüşəm.
Hər bir bala, heç şey yox. Tüz, onun adı yanında ya imzası olan bir dənə cümlə mənim üçün bir 10 səhifə idi. Tüz. Hamının nəsə informasiya tapdı. Belə bir belə adam var, şey olmuyor. Başa düşürsünüz? Yox idi, bəs ki, tıralım arxivini işlətdirək, kağız verdilər. Orada diplomundan çıxış, onun nə yaxşıdır. Hamısı bir sardəti, mən bilirəm. Bu el məsələdir. Konservatoriya remont olunanda kitabxanadan oğurlandı. Hansı kitabları çəkmişdilər? Kaybolar. Yadında da biz oxuyamadık. Oradan itib. Ha, nətər itib. Bunu sən belə saxlamışsan ki, itibdə. Gələ deyirəm, bir yerə balaca çıxırıq, əzilmiş kağız tapırdım belə. Orada gördüm, onun Şahray familiyası var. Aha, bu nədir? Son. Bu mənim verir. Məsələn, onun mənim şəxsi arxivindən şey tapdım. Bir dən balaca belə kağızlı, yəqin ki, orada durur. İlan qurbağa xətlə yazılıb. Dedim, bu nədir? Oxud, dedim, orada lupanla gəlirlər, oxudurlar. Ona qara-qara ev göndərim Aslıqadan, bir belə balaca zapsikadır. Dedim, mən sizə neçə vaxtı zəng edirəm, telefonu qaldırmışsınız. Qızınız dedi buradakı, bizə də cavab verməyib. İndi mən bilmirəm, orada nə olmuşdur. Qara Qarayev ona yazıb ki, mən sizdən xahiş edirəm, mənə bağışlayasınız da. Mənim atam mənim üçün nə edəm, siz mənə edəmsiniz. Nə baş verir? Olur, səs verir. Balaca belə zapsikadı altında yazılıb, baş qara belə imzalayıb, konservatoriya göndərib belə balaca. Mən o arxivindən tapdım. Baxırsan, tutam, bir dənə tələbəsi 40 gün keçib, oradan kimisə nə yetişdirib, o yetişər buna oradan məktub göndərir ki, bəs mən sizin məktəbimi falan nümayəndəsəm. O da özüm arxivində qalan bu. Belə ümumiyyətlə heç nə tapın. Yəni, nə mümkün idisə, 4 ay hər yeri gəzdin, Moskvadan tutmuş bura qədər. Topladım, sonra bir ayın çıxıb, oturdum, sonra nətəl edirlər. O ideyə yardım gəlmişdir. Mən o magistr diplomu çəkmiyəm. Çünki nəyə əlbatsan dillər yazdırlar. Bir işdən 5 dənə yazdırlar, hamısı birbirini təkrar. Bir də mənə belə ağlama gəlir ki, biz bu kişinin axırı o şey nəsə yazılır. Bilmirik. Sonra şəkilləri tapdım, hansı ki o konservatoriya qanonluğu götürürdülər də. O ikinci fərqli yabanda basdırılır, dəfin olur. Orada da biz baxmışsız vəziyyətdədir. Yəni, heç kim şey eləmir, necə deyərlər. Qulluq eləyən yoxdur. Bir də siz bu adam belə şeydir, mənim bir daha Azərbaycan dedir. Dedi ki, mən həmin tez-tez deyib, uşaqlar dərsdən çıxanda görürüm, trolebus tramvay asanovkasında dayanır. Əlində bir dənə yavan çörək, çörək dişdir, burada üstünə tökülür. Sonra pinti adam idi. Sən qarşısını cırıq olurdu, nə bilim. Şey, gev ona dişdirmiş, biz vecinə də deyib. Belə-belə də gəlsin. Çünki başqa şeydə... Hə, onun numarası deyilmir belə şey. O libası... 50 il balaca kötaqlı evdə yaşayıb, çiçək ilə otaq burada, sonra onun Nərman Məmməli olur demişdi oraya evi. Balaca ev belə, ikisi biraz ağırlıqdadır. Şey, nə hamamı var, nə bir şey, 50 il orada yaşayıb bu orada. Bir dənə kravat edildi, oğlu dedi otaqda, bir dənə də rayaqdır, sonra başqa işlə yox edildi. Bir də oturmayıb, yeməyə stol üstü. Dəs, bilirsiniz bir dənə nə şey deyil? Umumi sinifini bitirən uşaqlar olurdu, onları elə belə bıraxmırdı, hamısını işə düzəldir. Piyamdazı, deyil, mən bitirdim, dedim ki, bəs üçün bitirdim, hara girsən, dedim, bilmirəm, bu hara təhinat versən, dedim, məsələnlə özüm məşğul olur. Dəs, eləsə olurdu, yanına asistent götürdü, heç lazım deyil ona. Dəs, mən asistentim kimi olsun. Eləsə olurdu ki, fon məktəbi düzəldirdi, ora göndərirdi, havlu oxudu, iş istəməsin, dedir, fon yedir, götürür, tutan, şey deyil. Mənə də gəlir ki, belə eləməməliyik. Mən hətta sizin oğul mənə demişdi ki, kitabı rus dilinə tərcümə elətdirək. Mən rusdan Azərbaycana yaxşı tərcümə eləyirəm, Azərbaycandan rusa eləyə bilmirəm. Mən istədim özüm bir işim, baş ağrısı deyə. Çünki deyildi ki, tərcümə elətdirək, rus dilində də çap olunsun, rus dilli ətər deyərlər. Auditoriyasından, kontingin üçün. Odur da, mən 5 nüsxə vermişdim kitabı, apardı özümdən getdi Rusiyaya, bir də orada Azərbaycanlılar var, mən onlara bunu tərcümə elətdirib, çap edirdim. O da öldü, qaldı, yəni ki, şey. Biz ümumiyyətlə, belə deyim də, bu həqiqətən belə deyim. Biz nəyisə itirəndən sonra başa düşürük ki,
O konservatoriyanın bir il prorektor olub 47-ci ildə. Üzər Hacı Bey onun prorektor olub. Üzər Hacı Bey ölən kimi bu dərsi yazıbsın ki, bu ilim mən nə istəyirəm. Biz, yəni belə... Sadiq. Hani belə adam yəni də, yəni... Kim olsa olsun, yorulur, ölüm rektor da var, mənim yerimə keçim onu. Demirlər də, prinsip belədir də, belə qoyulur. Biz bu adamı ölüb deyil, onun yerdən donusu gələ bilərdilər. Deyib ki, mən ucu onsuz işləmək istəmək. Hadi. Hazır mısın?